bilirik ki, hər biriniz indi yollardan ola bilsin ki, şikayətləndirirsiniz. Çünki çalışırsınız ki, alternativ yol tapasınız. Kimsə işə gedir, kimsə hər hansısa bir iş dalınca gedir. Hər kəsə uğurlar arzu edirik və alternativ yolları axtaranlar elə gözünüz bizdə olsun. Çünki canlı bağlantımız olacaq və paytaxtda olan yolların son vəziyyətini bizə Ələkbər elə canlı-canlı təqdim edəcək. Daxili İşlər Nazirliyi Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindən Ələkbər Sadiq bizimlə bərabərdir. Gəlin onu eşidək. Sabahın xeyir olsun Ələkbər. Sabahın xeyir olsun Ələkbər. Necəsən? Yollarda vəziyyət necədir Ələkbər? Buyur səni eşidirik. Hər vaxtın xeyir olsun Könül, hər vaxtın xeyir olsun İskəndər, hər birinizi salamlayıram. Bütün Azərbaycan televiziyasını izləyən tamaşaçıları salamlayır, gününüz xoş getsin deyirəm. Biz hazırda Nəqliyyat İntellektual İdarəetmə Mərkəzindəyik və burada olmağımıza səbəb isə yollarda olan son vəziyyəti öyrənməkdir. Bu barədə bizə və tamaşaçılarımıza ətraflı məlumat verəcək şəxs isə Nəqliyyat İntellektual İdarəetmə Mərkəzinin mətbuat xidmətinin rəhbəri Ömər Xıdırov olacaq. Hər vaxtınız xeyir olsun Ömər bəy, sizə salamlayırıq. İstəyərdik ki, bizə və tamaşaçılarımıza yollarda olan son vəziyyət barəsində məlumat verərdiniz. Salam, sabahınız xeyirli olsun. Həftənin ilk iş günü bəzi küçə və prospektlərdə nəqliyyat sıxlığı müşahidə edirik. İlk olaraq Yasamal rayonu Qurbanov küçəsi ilə bağlı məlumat verim ki, Aznev idarəsinin yaxınlığıdır və Qış Parkı istiqamətdə, xüsusilə də mərkəz istiqamətdə göründüyü kimi intensiv hərəkət müşahidə edirik. Az da olsa sıxlıq var bu yolda. Digər bir məlumat Təbriz və Koroğlu Rəhimov küçələrinin kəsişməsindəki yolla bağlıdır ki, burada da daha çox mərkəz istiqamətdə intensiv hərəkət müşahidə edirik. Mərkəzi Bankın qarşısındakı yolda da avtomobillər çoxdur. Füzuli və Bakıxanov küçələri istiqamətində eyni qaydada bu yolda da intensiv hərəkət var. Ziya Binədov prospektində 20 yanvar metro stansiyasından Koroğlu metro stansiyası istiqamətində tunelə giriş hissədə sıxlıq var. Tuneldən sonra isə nəqliyyat vasitələrinin hərəkət sürəti artmağa başlayır. Digər bir məlumat Azadlıq prospekti ilə Akademik Həsən Əliyev küçəsinin kəsişməsidir. Burada da eyni qaydada mərkəz istiqamətdə nəqliyyat sıxlığı müşahidə edirik. Tbilisi prospektində də mərkəzi istiqamətində intensiv hərəkət var və sıxlıq müşahidə edirik. 20 yanvar metro stansiyası istiqamətində də hərəkət sürəti aşağıdır. 8 noyabr prospektinə gəldikdə Nargilər dairəsindən Süleyman Əhmədov küçəsi istiqamətində sıxlıq qalmaqdadır. Zığ şosesi istiqamətdə isə avtomobillər rahat şəkildə yollarına davam edirlər. Ziya Binədov prospektinin Atatürk prospekti ilə kəsişməsi, Koroğlu metro stansiyası, 20 yanvar metro stansiyası istiqamətində vəziyyət nisbətən yaxşılaşıb. Yalnız Atatürk prospekti ilə kəsişmə, Ayna Sultanova parkı istiqamətində sıxlıq hələ də var. Digər bir məlumatımız isə Nəsimi rayonu Bakıxanov küçəsi ilə bağlıdır ki, burada da göründüyü kimi Bakıxanov istiqamətində nəqliyyat sıxlığı var. Hərəkət sürəti yavaş-yavaş artmağa başlayır. Bakı-Sumqayıt şosesində Xırdalan dairəsində 20 yanvar metro stansiyası istiqamətində avtomobillər çox aşağı sürətlə hərəkət edirlər, sıxlıq var. Əks istiqamətdə, Sumqayıt istiqamətində vəziyyət yaxşıdır. Babək prospektinə gəldikdə mərkəz istiqamətdə, yəni Heydər Əliyev prospekti, Yusif Səfərov küçəsi istiqamətində maşın bazarı adlanan həmin o ərazidən, yəni onun yaxınlığından nəqliyyat sıxlığı yaranmağa başlayıb və bu sıxlıq qeyd etdiyim istiqamətlərdə davam edir. Digər bir məlumatımız isə Rüstəm Rüstəmov və Mikail Əliyev küçəsinin kəsişməsindəki yolla bağlıdır ki, burada da Heydər Əliyev prospekti istiqamətində sıxlıq davam edir. Qələbə dairəsində də eyni qaydada Haqverdiyev küçəsindən Mətbuat prospekti istiqamətində, eyni zamanda Tbilisi prospekti istiqamətində nəqliyyat sıxlığı var, hərəkət sürəti də aşağıdır. Azneft dairəsində isə bütün kəsişmələrdən dairə istiqamətində və digər istiqamətlərdə avtomobil, daha doğrusu Ukrayna dairəsində bütün istiqamətlər üzrə nəqliyyat sıxlığı yoxdur, vəziyyət yaxşıdır. Təşəkkür edirik ətraflı məlumat üçün. Bəli, yollarda olan son vəziyyət bundan ibarətdir. Sürücülərdən tək istənilən isə yol hərəkəti qaydalarına əməl etmələrdir. Bizdən bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik Ələkbər.